kanalımıza xoş gəlmisiz. Bizi izləyərək ən son xəbərlərdən xəbərdar olun. Xəzər TV-də yayımlanan və Zaurü Kemalın aparıcılığı etdiyi 5:35 verilişinin bağlandığı haqqında sosial şəbəkələrdə məlumat yayılıb. Qısa xəbər verir ki, Asxabercom məsələsini dəqiqləşdirmək üçün aparıcının özü ilə əlaqə saxlayıb. O deyilənləri təsdiq edib. Hazırda məsuliyyətdə bu xəbərləri kimlər çıxarır bilmirəm, amma ki əsassızdır. Zarçamal deyib ki, Yeni Mövsümdə apartısı olduğu hər iki veriliş yayyıma davam edəcək. Yeni Mövsümdə həm 5də 5, həm də Ayzar verilişi yayımlanmağa davam edəcək. Verilişlərimizin hər birində yeniliklər olacaq. Format dəyişikliyi də ola bilər. Ancaq verilişlər bağlanmayib. Qeyd edək ki, 5də 5 və Ayzar verilişləri uzun illərdir ki, Xəzər TV-də yayımlanır.